Əziz müəllimlər, bir daha hər birinizi salamlayıram. Qeyd etmək istəyirəm ki, bugün Respublikamızda 18 iyun 2026-cı ildə sertifikasiya imtahanı keçirildi və bizim qruplarımızdan da bu imtahanda iştirak edən müəllimlərimiz oldu. Hər biri çox gözəl nəticələr əldə ediblər. 58, 59, 55 ballarımız çoxdur və uğur qazanan, məqsədinə çatan, əzmlə çalışan və nəticəsini xoşluqla qarşılayan, sevinən bütün müəllimlərimizi təbrik edirəm. Mənim də sevincimin həddi-hüdudu yoxdur. Təbii ki, müəllimlərimizin sevinci təlimçilərin də sevincinə bərabər olur və çox şükürlər olsun ki, zəhmətlərimiz, əziyyətlərimiz yerdə qalmadı. Ümumiyyətlə, bundan sonra da miqdes iştirak edəcək müəllimlərə də bir məlumatı nəzərlərinə çatdırmaq istəyirəm ki, heç bir çəkilən zəhmət, əziyyət yerdə qalmır. Mütləq hər bir dəqiqənizi səmərəli istifadə edin, bilmədiyiniz mövzuları öyrənməyə çalışın, təkrara ehtiyac duyduğunuz mövzuları təkrar edin, testlər üzərində tətbiqinizi gücləndirin və inanın ki, sizin də əziyyətiniz yerdə qalmayacaq. İndi isə müəllimlər, vaxt itkisi etmədən 18 iyunda Respublikamızda keçirilən kurikuluma aid olan bəzi sualların izahlarını sizə təqdim etmək istəyirəm. Birinci sualımıza keçid edirik. Sinifdə bir şagirdin mütəmadi olaraq digər həmyaşıdları tərəfindən bullyingə məruz qaldığını müəyyən edən müəllimin ən doğru və ən etik yanaşması hansı olacaq? Müəllimlər, yadınızdadırsa, mən sizə qeyd eləmişdim ki, ümumiyyətlə bullying mövzusu sertifikasiya imtahanında aktual olan mövzulardandır və ola bilməz ki, bu mövzudan sizə sual ünvanlanmasın. Həqiqətən də bugünkü imtahanda da biz bunun şahidi olduq. Demək, özdə ki, bullyingdə belə bir şey var idi ki, bir var idi bullyingin qarşısını alma yolları, bir də vardı ki, məsəl üçün, bullyingi müəyyən etmək üçün yollar, strategiyalar. Burada da gördüyünüz kimi müəyyən etmək üçün strategiyaları bizə vurğulayır. İndi gəlin baxaq görək müəllimin atdığı hansı addım daha doğru, daha məqsədə uyğun hesab olunacaq. Bullyingi dərhal dayandırmaq, tərəflərlə fərdi söhbət aparmaq, məktəb psixoloqunu və valideynləri prosesə cəlb edərək təhlükəsiz mühit yaratmaq. Müəllimlər, gördüyünüz kimi çox mənalı, mahiyyəti dərin olan bir variantdır. Həm də ki, bizə gərəkli olan cavabdır. Həm fərdi söhbət aparılacaq, həm psixoloq iştirak edəcək, həm valideynlər prosesə cəlb olunacaq, həm təhlükəsiz səmərəli bir ortam yaranacaq. Ona görə A variantını doğru götürürük, amma digərlərinə də baxmaq lazımdır. Yalnız zərər çəkən şagirdlə danışmaq və ona daha güclü olmasını, bu cür hallara fikir verməməsini. Bu yanlışdır. Məsələni sinif qarşısında müzakirəyə çıxarmaq və bullying edən, bu da yanlışdır müəllimlər. Yəni bullying gizli formada həll olunsa daha məqsədə uyğun olar. Şagirdlərin sosiallaşması üçün bu cür halları normal, xeyr, bu cür hallar heç bir halda normal hesab edilə bilməz. Ona görə birinci sualda doğru cavabımız A variantı olacaq. Keçirik müəllimlər ikinci sualımızın izahına. Müəllim şagirdlərə tapşırır ki, rənglər haqqında araşdırma aparsınlar və eyni zamanda bu rəngləri insan xarakteri ilə uyğunlaşdırıb öyrənsinlər. Demək, burada rənglər varsa, demək ki, təsviri incəsənətə aiddir. Burada şagirdlər həm araşdırma aparacaqlar, plus insan xarakteri ilə uyğunlaşdıracaqlar. İnsan xarakteri də digər fənlərlə də bağlı ola bilər. Biz də demişdik ki, 2 və daha artıq fən əlaqələnirsə, bu olacaq nə? Təbii ki, fənlər arası inteqrasiya. Ona görə doğru cavabımız B variantıdır. Bir məlumatı da nəzərinizə çatdırmaq istəyirəm ki, təsviri incəsənət ümumiyyətlə adətən digər fənlərlə əlaqələnir. Yəni, daha çox biz burada fənlər arası inteqrasiyanı müşahidə etmiş olacağıq. Keçdik üçüncü sualımızın izahına. Məktəbdə bullyingin qarşısını almaq və təhlükəsiz mühit yaratmaq üçün həyata keçirilən preventiv tədbirlərlə bağlı variantlardan hansı yanlışdır? Bayaq dediyim kimi, müəllimlər, bullying aktual mövzudur sertifikasiyada və qarşısını almaq üçün də yollarımız var, müəyyən etmək üçün də yollarımız var. İndi burada bizdən nə istəyir? Qarşısını almaq üçün yol istəyir. Gəlin bir, məsəl üçün, xatırlatma edək. Yəni, bullyingin qarşısını almaqdan ötürü bizim hansı strategiyalarımız var idi? Məsələn, demişdik, mənəvi dəyərlərin aşılanması, emosional intellektin formalaşması, bu cür strategiyalarından istifadə, valideynlərlə əməkdaşlıq, məktəb psixoloqu ilə əməkdaşlıq, şagirdlərin maarifləndirilməsi, müəllimin rol model olması və s. Yəni, bu kimi strategiyalarla rastlaşmışdıq bullyingin qarşısını almaqda. İndi gəlin baxaq görək, bizdən yanlış cavabı istəyir. Bullyingi vaxtında müəyyən etmək üçün məktəbdə şagirdin özünü sərbəst ifadə edə biləcəyi təhlükəsiz və azad mühit yaradılmalıdır. Bu doğru
doğru cavabı götürmürük. Bizə səhv cavab lazımdır. Şagirdlərin şəxsi portfolyolarının yaradılması və esse yazmaq kimi yaradıcı fəaliyyətlər onların emosional vəziyyətini anlamağa kömək edir. Bu linklə mübarizədə yalnız sinif rəhbəri məsuliyyət daşıyır və digər məktəb heyəti ilə əməkdaşlığa ehtiyac yoxdur. Xeyr, əziz müəllimlər, mən az öncə də sizə vurğuladım ki, yəni qarşısını almaqdan ötürü nələr lazımdır. Onlardan da biri elə məktəb psixoloqu ilə əməkdaşlıq idi, valideynlərlə əməkdaşlıq idi, şagirdlərin özünün maarifləndirilməsi idi. Ona görə də elə C variantı yanlış cavabımız olacaq. Şagirdlər arasında anonim sorğular keçirilə bilər, lakin bu sorğuların nəticələrinə əsasən fərdi diaqnozların qoyulması məqsədə uyğun deyil. Bu da doğru cavabdır. Amma bu linklə mübarizədə yalnız sinif rəhbəri məsuliyyət daşır. Bu yanlış cavab olacaq. Ona görə 3-də C variantını götürəcəyik. Keçirik 4-cü testimizin izahına. Summativ qiymətləndirmənin əsas xüsusiyyətlərinə dair verilmiş fikirlərdən hansı doğrudur? Bizdən doğrunu istəyir, özü summativi istəyir müəllimlər. Mən digər izahımda 17 iyunda keçirilən kurikulum suallarının içərisində biz formativ qiymətləndirməyə, diaqnostik qiymətləndirməyə aid sualları görmüşdük. Summativ qiymətləndirmə haqqında danışmamışdıq. Summativ qiymətləndirmə nə idi? Sonda aparılır, nəticəsi sinif jurnalında qeyd olunacaq. Sonra kəmiyyət xatirinə keçirilən bir qiymətləndirmə növü idi. 2 dənə məsələn növü var idi. KSG, BSG adlandırmışdıq. KSG fən müəllimləri tərəfindən keçirilir, BSG məktəb rəhbərliyi tərəfindən keçirilir və s. ilaxır. İndi gəlin baxaq görək hansı cavab doğru olacaq. Təlim nailiyyətlərinin qiymətləndirilməsinə yönəlmişdir və nəticələr sinif jurnalında qeyd olunur. Düz deyilmi müəllimlər? Elə mənim az öncə dediyimi deyir. A variantı doğrudur. Gündəlik inkişaf deyilirsə bu formativdir. Yalnız şagirdin psixoloji vəziyyətini və sosial bacarıqlarını ölçməyə xidmət edir. Bu yanlışdır. Təlimin əvvəldə deyirsə, bu da diaqnostik qiymətləndirməmizə aid olacaq. Doğru cavab summativə aid olan A variantıdır. Keçdik 5-ci sualımızın izahına. Şagird dərsə gecikir. Müəllimdən icazə istəyir və izahat verir ki, bu da dərsin pozulmasına səbəb olur. Bu problemin əsas səbəbi nədir? Müəllimlər, sizcə əsas səbəb burada nə ola bilər? Biz dərslərimizdə keçmişdik ki, 2 cür demək yanaşma var. Proaktiv yanaşma, bir də reaktiv yanaşma. Bu yanaşmalar müəllimə xas olan xüsusiyyətlərdir, yanaşmalardır. Reaktiv yanaşma demişdik ki, avtoritar üsluba əsaslanır, müəllim yönümlü modelə əsaslanır və o müəllimin heç bir planı olmur, heç bir gözləntisi, proseduru olmur, qaydası olmur. Yəni anındaca reaksiya verir məsələyə, ya cəza verəcək, ya direktorun yanına aparacaq və s. ilaxır. Amma proaktiv yanaşma bizə lazım olan yanaşmadır. Müasir müəllimə xas olan xüsusiyyətləri özündə əks etdirir. Demokratik üsluba əsaslanır, şagird yönümlü təlim modelinə əsaslanır və proaktiv müəllim yanaşmasının da müəllimin gözləntiləri, prosedurları, qaydaları öncədən müəyyən edilməlidir ki, bax belə gecikmə olanda şagird əgər proseduru bilsə, yəni gecikmə ilə bağlı bizim necə bir prosedurumuz var idi? 3 dənə ardıcıllıqdan ibarət idi. Sakitcə sinifə daxil oluruq, yerimizə keçirik və dərsə qoşuluruq. Yəni bu proseduru şagird bilsə, 5 saat qapıda gözləməyəcək, müəllim də onu sorğu-sual etməyəcək və beləcə dərsin vaxtına bir akademik dərs saatımızda 45 dəqiqəni əhatə edir və biz o saata da maneçilik etməyəcəyik. İndi gəlin baxaq görək, burada vəziyyət necə olacaq? Bizə prosedur olan cavab lazımdır. Dərsin maraqsız keçməsi şagirdin gecikməsinə bu yanlış cavabdır. Şagirdin intizamsız, hörmətsiz olması yanlışdır. Məktəb rəhbərliyinin gecikmələrlə bağlı ciddi cəza tədbirləri görməməsi yanlışdır. Müəllimin gecikmə halı ilə bağlı müəyyən olunmuş prosedurunun olmaması, bəli, doğru cavab D variantıdır. Sakitcə sinifə daxil olmalı idi şagird, yerinə keçməli idi və dərsə davam etməli idi. Deməli, doğru cavabımızı tapdıq 5-ci sualımızda. İndi isə 6-cı sualımıza keçid edirik. Effektiv sinif idarə etməsində gecikən şagirdin dərsi pozması, daha doğrusu pozmaması üçün müəllim hansı addımı atmalıdır? Yenə də müəllimlər, idarə etmə sistemi, sinifin idarə olunması, gecikən şagirdin dedik ki, proseduru yoxdur. Prosedurumuz da nə idi? Sakitcə sinifə daxil olacaq, yerinə keçəcək və dərsə qoşulacaq. Belə bir dərsdə də, belə bir izahada biz harda görürük? Gecikən şagirdi sinifə buraxmamalıdır, səhvdir. Sinif qarşısında şagirdin gecikmə səbəbini sorğulamalıdır, səhvdir. Öncədən elan edilmiş və məşq etdirilmiş gecikmə prosedurunu tətbiq etməlidir. Əla cavab, doğru cavab C variantı olacaq. Şagirdi birbaşa məktəb direktorunun yanına aparmaq bu reaktiv müəllim yanaşmasıdır. Yəni səhvdir. Keçək 7-ci sualımıza. 3 sualımızın izahı qalır cəmi.
Baxırıq, sinifdə bullying halı müşahidə edildikdə müəllimin düzgün mövqeyi hansı olacaq? Gəlin baxaq, doğrunu istəyir. Zərər çəkən şagirdin valideyninə demək ki, uşağını başqa məktəbə aparsın, bu çıxış yolu deyil. Şagirdləri maarifləndirmək və məktəb psixoloqu ilə əməkdaşlıq etmək, yalnız şagirdi incidən şəxsi cəzalandırmaq olmaz, məsələyə müdaxilə etməmək olmaz. Doğru cavab elə B variantıdır. Gördüyünüz kimi suallarımız çox rahatdır, çox sadədir, primitivdir. Keçdiklərimiz mövzuları əhatə edir. Ona görə də inanmıram ki, bu sualları səhv edən başqa bir müəllim olsun. Keçdik 8-ci sualımızın izahına. Baxırıq 8-ə. Bullyinglə mübarizədə şagirdlərin maarifləndirilməsi dedikdə nə nəzərdə tutulur? Gəlin baxaq. Zoraki davranış nümayiş etdirən şagirdləri sinifdən kənarlaşdırmaq olmaz. Hər gün şagirdlərə bullying haqqında testlər etdirmək, şagirdlərə yalnız nizam-intizam qaydalarını əzbərlətdirmək təbii ki, səhv cavablardır. Bullyingin növləri, fəsadları, qarşılıqlı hörmətin önəmi haqqında söhbətlər aparmaq çox gözəl bir variantdır. D variantı doğru cavabımız olacaq. Keçdik 9-a. Müəllim valideyn münasibətlərinin səmərəli qurulması üçün hansı addım şərtdir? Gəlin baxaq. Müəllim, bax biz buna təhsil üçbucağı demişdik. Yəni şagirdimizdir, məktəbimizdir, müəllimimizdir. Yəni bu təhsil üçbucağı da adlanır. Gəlin baxaq görək. Burada doğru cavabımız necə olacaq? Valideynin rəyini nəzərə almadan əlbəttə ki, olmaz. Açıq, qarşılıqlı hörmətə əsaslanan mütəmadi və effektiv məlumat mübadiləsi aparmaq. Valideynin yalnız şagirdin negativ olmaz, pozitiv olmalıdır. Valideynlərlə yalnız valideyn iclasında bu da olmaz. Demək, B variantı doğru cavabdır. Açıq, qarşılıqlı hörmətə əsaslanan mütəmadi və effektiv məlumat mübadiləsi aparmaq. Keçdik 10-cu, sonuncu sualımıza. Görək hansı cavabımız doğru olacaq. Müəllim valideyn əməkdaşlığının şagird inkişafına təsirində ən mühüm amil hansıdır? Gəlin baxaq. Valideynlərin yalnız maddi dəstəyindən istifadə etmək olduqca yanlış bir cavabdır. Müəllimin bütün məsuliyyəti valideynin üzərinə atması yanlış cavabdır. Şagirdin gələcək inkişafı üçün valideynin rəyinin dəyərləndirilməsi və birgə fəaliyyət çox gözəl. C variantı doğrudur. Valideynin məktəbə hər gün gəlməsinin tələb olunması bu yanlış bir şeydir. Çünki elə valideynlər var ki, ümumiyyətlə səhər tezdən axşama qədər işləyirlər. İş saatları çoxdur. Yəni onlar necə hər gün, hər dəqiqə məktəbə yaxınlaşa bilərlər ki? Yəni bu doğru bir variant deyil. Amma C variantı doğru olacaq. Çünki biz kurikulumda interaktiv dərs keçmişik və interaktiv dərsin təşkil olunmasında da qeyd eləmişdik ki, interaktiv sözünün özü qarşılıqlı münasibətə əsaslanan deməkdir. Və bundan da əlavə birgə fəaliyyəti çox sevir kurikulum, əməkdaşlığı çox sevir. Əgər bir yerdə birgə fəaliyyət varsa, əməkdaşlıq varsa, nə gözəl. Demək, orada hər bir iş effektiv formada öz nəticəsini göstərə biləcək. Bu qədər, əziz müəllimlər, 18 iyun 2026-cı ildə keçirilən sertifikasiya imtahanında düşən kurikulum suallarının izahlarını təqdim etdim. Ümid edirəm ki, hər birinizə faydalı olacaq. Hər birinizə izlədiyiniz üçün təşəkkür edirəm. Digər günlərdə imtahan verəcək bütün müəllimlərə, miqçilərimizə bol-bol uğurlar arzu edirəm. Şans sizinlə olsun.